Hey bro, kanala abone olmağı və bildirişləri aktiv etməyi unutma. Hər kim bağlıdır. Bunlar hələ indi tanış olur, hekayəyə görə. Kirə, kiri deyirəm sən. Nə olar, törpə mi? Bunuz nə bu? Məni yox. Dedim çorabın dəşləbi nə idi? Sizi götürdü. Beynim dumanlandı. Katana. Gördün sen onu reski. Ping. Sen yazın. Yazın vurma. Vurmuşam işi. Ölmür. Tutmur. Qoy bilər, mənim də ancaq gəldi, qoymayın. Qoymayın, mənim də ancaq gəldi. Oxay. Maşına atma. Maşına atma mənası yoxdur, maşına işin olmur. Hunter. Hunter zorladı, Hunter cırdı. Parçaladı. Parçala məni ya və. Tam məni yox. Öldürdü tam məni. Tə niyə edirsə? A tərəfə gedirik. Gəl, burada var. Ara. Ay, bilə tank var, evin içində tank var. Çıx bu isə. Çıx tez, kapandadır. Qoyma, öldüm. Tez. Bilə. Tank, ay, bilə. Demə. Nağar, bunlar nağar. Qız davası. Ey! Oba. Gözlə. Oh! Bir də elə. Bir də elə. Babat, bir də elə. Ay, belə ləzzət elədi. Gözlə. Gözlə qoy gəlsin. Sonra. Gözlə qoy gəlsin. Wait a minute please, man. Ona qayrır. What the fuck? Surprise, motherfucker! Ah, sen de öldürün onu ki! Sen normal değil. Bana silah lazımdı. Vincesin onun oyunu be. Ahmak, ananı senin, ananı kino yaparım senin. Aha, ahmak ses eşittim. Sen ulan. Aha! Dilgam apardı beni yine. Yerlemen rübaba. Ay bile, senin sənin zartına nəhlət bilə dilgəm. Öldürdülər. Biri qustu, biri dartır, biri yiyir. Hərə bir tərəfdən zorlayıb. Vəsə. Selfie, gəl. Harda? Sən s**tın da? Port. Canın azlar part. Ucu part. Vuram p**nin dal ayağını. Charger'ın da Tursiqinə baxaq, öldürmə. Ala, Tursiqinə baxdı. Mən Tursiqimə baxdı. Çancı yolunu azdı. Qız ardadır. Qız burada. Ay, belə. Qızı vurma, qətiyyən birdən əlin çaşar, qıza vurarsın. Qızı coşdurdun, ala, qoydusun. Mən eləmədim, özüm ölüm, mən eləmə, belə. Qızı Tursiqinə baxmağa gəlirdim. Baxın. Lə. Ay, siz zorladılar da heç nə. Qrup s**s. Gözüm qaraldı. Allahım. Bələ.